Kruiz səfərimiz davam edir. Biz bu kruizin Toskana gəmisinin lap axırıncı mərtəbəsi 18-ci mərtəbədəyik. 18-ci mərtəbədə bax burada dənizlərdə damasa çək. Bu baseyndir 18-ci mərtəbədə. Aşağıda isti hovuzlar var. Yəni orada da gördüyünüz jacuzzilərdir. Qıraqda 5-6 dənə belə jacuzzilər var. Yəni buna istirahət eləməkdə çox əlverişli bir yerdir. Bax burada futbol meydançasıdır. 18-ci mərtəbədə üzən oteldir. Bu kruiz deyil, gəmi deyil. Bu üzən oteldir. Burada yəni Antalya'da bildiğiniz 5 ulduz, ən bəlkə 5 ulduzlarda olan təsislərdən də çox burada təsislər var. Baxın, basketbol, aqua parkı, futbol meydançasına qədər. Bu 18-ci mərtəbədədir. Gəminin 18-ci mərtəbədədir. Baxın, uşaqlarınızı gətirin, əyləsin burada. Gözəl bir məkan. Bu gəmi Avropanın ən bahalı gəmilərindən biridir. Sağ olsun, bizi dəvət ediblər, təqdimat üçün gəldik, burada gördük. Biz də sizlərə bunu göstərdik ki, yəni, çəkinmədən, tərəddüd etmədən gəlin, görün, biz də sizi istiqamətləndirək. Hər zaman belə gözəl yerləri görmək Allah bütün hamımıza nəsib eləsin, hamımıza nəsib eləsin. Çox gözəl yerdir. Avropaya gəldiyinizdə mütləq bu gəmini 3 günlük, 5 günlükdə olsa bu gəminin gəzintisini alın. İndi gecə görüntüsüdür, biraz yəni ətraf görüntü. İndi gəmi gedir. Aralıq dənizindəyik biz. Belə deyək, biz Marselə doğru, İtalyadan çıxdıq, Marselə, Roma'dan çıxdıq, Marselə doğru gedirik. İndi Marselə çatana qədər biz sabah bir neçə adada bir dayanacağıq və onlardan da bir çəkiliş eləyəcəyik, sizə göstərəcəyik. Baxın bu mənzərəyə gözəldir. Bax, dəvət olmasa parçadan buranı çək. Bax, uşaq üçün baseynlər, isti baseyndir bu. Həm də mineral sudur bu. Bax, bu burada olan su mineral sudur. Yəni bədən, dəri üçün çox müalicəvi əhəmiyyəti var. Gəlin burada çox gözəl bir mənzərə, çox gözəl, maraqlı bir mənzərə. Amfiteatr. Burada gördüyümüz teatr yay teatrıdır. Burada minlə, 70-80 nəfər burada istirahət edib, burada konserdə qulaq asa bilər, əylənə bilər, barlar işləyir, hamısı pulsuzdur. Yəni bizdən bu turu aldığınızda biz elə eləyəcəyik ki, bilirsiniz, yəni indi kruizlərdə bəzi kruiz gəmi gəzintisi o qiymətə daxil olsa da yeməklə, alkol və içəcəklər puldan olur. Amma bizdən aldığınız turda hamısı daxildir. Burada çox maraqlı bir şey var. Baxın, gəlin burada zəhmət olmasa elanı çəkin, xahiş edirəm. Bax, 18-ci mərtəbədən bir dənə zəhmət olmasa bunu mən belə eləyəcəm. Burada qəşəng görürsün. Gəminin getdiyini buradan biz görürük 18-ci mərtəbədən. Çox gözəl bir görüntü var. Bir dənə də xahiş edəcəm operatorumuzdan buradan da bir dənə lenti alsın. Gəmi təxminən saatda 40 ilə gedir. İndi biz Roma istiqamətindən gəlirik. Yəni budur. Gecə görüntüsü olaraq maraqlıdır. İndi düzdür, biraz hava sərindir, amma yay turları üçün çox möhtəşəmdir. Çox möhtəşəmdir. Bir dənə xahiş edirəm, mən də burada bir şəkilimi çək. Dəyərli turistlərimizə bunu mən istəyirəm ki, canlı göstərim ki, gəlsinlər, bu gözəlliyi bir də öz gözləri ilə gözəldir. Təbii ki, dostlarımız var, müştərilərimiz var, buralarda dəfələrlə olublar, gəliblər, gediblər, bir dəfə gələn də var, bir dəfə gələn də var. Bu belə bir yerləri şahid olublar, amma gəlməyənlər də, görməyənlər də tövsiyə edirəm ki, gəlin, görün, gəzin və bu gözəlliyi öz gözlərinizlə görün. Baxın gözəlliyə. Burada uşaqlar üçün də, xüsusən uşaqlar üçün belə şeylər çox maraqlıdır. Yəni baxın, təsəvvür edin ki, bir dənə Novostroyka dənizlə üzür. Aralıq dənizində üzür. 18 mərtəbə gəmi, yəni üzən otel.